Gözləntilərdən danışıldı. Mənim heç bir gözləntim yoxdur. Dönə-dönə yazmışam. Bu hakimiyyətlə bağlı mənim heç bir reforma gözləntim yoxdur. Olmayıb, ola bilməz. Niyə görə bu hakimiyyətin ideologiyası bütünlüklə reformaya qarşıdır, reforma ideyasına qarşıdır. Demək, mən televiziyada işləyirdim. Heydər Əliyev məni televiziyadan uzaqlaşdırdı. Mən gəldim Azadlıq qəzetinə, oğlu İlham Əliyev mənim qəzetimi bağladı. İndi mən sosial şəbəkəli dəyəkliyəm. Deyirlər, demokratiyada çarə düşənmək, görünür doğrudan belədir. Hələ ki, sosial şəbəkələrə bir şey eləyə bilmirlər. Mühman bəy, çox yaxşı olar, siz də ora gələrsiniz. Doğrudan deyirəm. Bəs burada kim qalacaq? Bir az, indi deyəcəm nəyə görə? Bax, Sevinç Osman qızı ilə bağlı açıq-açığına terror kampaniyası aparılır. O kampaniyanın da başında İlham Əliyev durur, bunu siz hamınız bilirsiniz. Dilə gətirsəniz də, gətirməsəniz də. Ona qarşı çıxışlar eləmək gərəkdir. Bütün dünyada belədir, diktatura yönümlə, diktatura düşərgəsində olan adamlar, jurnalist də, məmur da hamısı bir olur. Bir düşərgədən, bir cəhbədən, bir blokdan çıxış edir. Bütün dünyada demokratlar səfələyirlər. Onda çox açıq bir anlamı var. Demokratlar hər yerdə, bütün dünyada, Azərbaycanda da ayrı-ayrı ideya adamlarıdır. Bağımsız adamlar, yəni müstəqil adamlardır. O cür yaşayırlar, o cür işləyirlər. Əslində, bu çox yaxşıdır. Ancaq diktatura rejimində bu çox da əl vermir. Biz bir yerdə olmalıyıq. Nəsə bir qurum yaratmalıyıq. Onunla bağlı mənim bir ideyam var sonra. İndi ortada praktik olaraq sosial şəbəkələr var. Burada çıxışlarda çox yanaşmalar teoretik baxımdan oldu. Mən praktik baxımdan yanaşmaq istəyirəm. Sosial şəbəkələr indiriyə bizim əlimizdədir. Biz burada çox şey eləyə bilərik. Sevinç Osman qızına qarşı çıxışlar olur. Terror kampaniyası aparılır açıq-açıqına. Trolları ona qarşı yönəldirlər. Biz tanımış adamlar olaraq, Mehman bəy, siz başda olmaqla, bir neçə cümlə yazmaqla orada sosial şəbəkədə yüzlərlə, minlərlə trolun qarşısını ala bilərik. Ən azı mənəv baxımdan, ideya baxımdan. Biz onu eləməliyik. Orada çox sağ olsunlar sosial şəbəkədə. Hafiz Babalının, bir də Cavanşir Həsəninin çox gözəl, olduqca dəyərli araşdırmaları çıxar. Bu yaxınlarda mən ardıcıl olaraq onlara arxa durmam. Niyə görə? Onlara arxa durmağım, mənim özümə arxa durmağım deyəcək də sizin hər birinizdə. Biz faktor olaraq onlara arxa dururuq, ancaq eləcə də özümüzə arxa dururuq. İdeya baxımdan, mənəl baxımdan. Bu yaxında nə baş verdi? Arada elə şeylər olur. Bu yaxında Laqqısı oldu. Müşfiq Ələsgərli adında birisi, bizə mən onu tanımıram. Çıxdı, nə deyir, kompromatla çıxış elədi, Cavanşir Həsəniyə qarşı. Bu, Eldar Mahmudovun agentidir. Bu, olduqca diabolçu bir faktor. Mehman bəy, biz hamımız buna qarşı çıxmalıyıq. Mən Xaliq Bahadır, Eldar Mahmudovun da İraq olsun agenti ola bilərəm. Mərkəz Kəşfiyyat Dairəsində Rusiya FSB-sinin də. Onlardan informasiya alıb İlham Əliyevin məmurların oliqarxiyanı ifşa eləyə bilərəm faktlarla. Nə yolla, necə yolla Hafiz Babalı da bunu eləyir, Cavanşir Həsəni də bunu eləyir. Bu nə söhbətdir? Sonra mən öyrəndim, bu adam Əflatun Amaşovun yardımcısıdır, Mətbuat Şurasında. Bu adama qarşı biz bir yerdə çıxmalıyıq. Sosial şəbəkədə də buranın da qərarı ola bilər. Yəni, o işin, bu işə heç bir dəxil yoxdur. Malı-mala qatmaq olmaz. Haralardansa mənə informasiyalar götürülür, oliqarxiya ilə bağlı, konkret bir adamla bağlı. Mən də yazı yazıram. Burada çıxış oldu, çıxış elədi. İnformasiya almaq, informasiya toplamaq. Bu jurnalistin hüququdur. Bu jurnalist qanun prinsipidir. Haradansa biz informasiya almalıyıq. Ancaq bu hakimiyyət qapalı hakimiyyətdir. Bu sistem qapalı sistemdir. Buradan heç nə ala bilmirsən, məcbursan başqa yerlərə çıxarsan. Bir sözlə nə demək, nə etmək? Nə etmək? Elə bax, buranın qərarını çıxartmalıyıq. Birinci, Müşfiq Ələsgərli kimlərinə qarşı, sən kimsən belə bir çıxış edirsən. Ondan başqa, başçı deyəcəyəm nədir? Yəni, praktik olaraq. Mən sizə açıq deyim ki, o fərdə arxası başqa çıxışlara gedir.
Beynəlxalq təşkilatlarda olanda tədbirlərdə o qədər fasilitator. Qıraqda qoy. O başqa söhbət. Yaxşı. Mən düşünürəm Mehman bəy. İndi sonra görüşüb söhbət eləyərik. Mən bir ideyam var. Mən düşünürəm bu Sevinç nədir? Osman qızı məsələsi birinci deyib sonuncu da olmayacaq. Bunlar heç bir reformaya da getməyəcəklər. Bir-bir dizi qaralayacaqlar. Bir-bir bizim üstümüzə gələcəklər. Lincoln'un bir sözü vardı. Ayrı ayrılığa asılmamaq üçün birlikdə olmalıyıq. Bax, biz indi o birliyi yaratmalıyıq deyəndə bu günlərdə mən düşünürəm. O birliyi yaratmalıyıq, biz açıqlamalarla çıxış eləməliyik, biz bir-birlərlə birbaşa hakimiyyətin üzərinə getməliyik, İlham Əliyevin üzərinə getməliyik. Reforma aparsan apar, biz səni dəstəkləməyə hazırıq, sənə arxa durmağa hazırıq. Yox, başqa yol tutacaqsan, onda sənin qarşında dayanmağa, sənə direniş göstərməyə hazırıq. Yəni ona da hazırıq, ona da hazırıq. Sağ olun.